Haber verdiğimiz kimi bir neçə gün öncə Azərbaycanlı müğənni İbrahim Borsalının oğlu faciəvi şəkildə vəfat edib. Biqaz haber verir ki, ağır qəzada elə hadisə yerində dünyasını dəyişən Rəhimin ölümündən bir neçə gün öncə olan səs yazısı yayılıb. O, könüllü orduya yazıldığını bildirib. Həmin səsi ətraflı təqdim edirik. Allah rəhmət eləsin.